Dur. Səfiyə çatmağıma az qaldı. Çıxırıq da, görək hara kimi çıxırıq. İnək bizdən qabaq çıxırdı. Buyurun, baxın burada. Yəni, inəkləri buraxırlar belə, məsələn, meşəyə gəzir. Elə deyir ki, çat sakinləri deyir ki, elə olur ki, inək ayla gəlmir. Evə ayla gəlmir, bir aydan, iki aydan sonra özü gəlir. Yolu tanıyır, tapır, özü gəlir. Qaçır bizdən inək. Sahabı yəsi kimdir? Kim silimsidir bilinmir. Gəlib çıxıb bura öz üçün gəzir. Üç məyinə qardaş, üç gətirik. Səndən işim yoxdur. Çox sərt podiumdur. Nə çıxmaq çətindir. Biz demək olar ki, yuxarı olar, çatıram. Az sonra, şimdi reklamlar.